Məşhur radio aparıcısı Tural Yusifov 162 saylı məktəbin şagirdi Elina Hacıyevanın intihari ilə bağlı video müraciət edib. Yusifov müraciətində Hacıyevəyə qarşı alçaldıcı hərəkətlər edən məktəblilərin valideynlərini qınayıb. Siz necə vicdansız, amansız, bivet, nənəcib övlad böyütmüsünüz? Çünki özünüz deyiləsiniz. Bir nəfər belə həmin məktəblərin problemlərini bilə-bilə nə müəllimlər, nə valideyn, nə şagird onu müdafiə etməyib. Məktəbliləri amansız böyüdüblər. Çünki valideynlərin başı qarışıb onun bunun qeybətini qırmağa, onun bunun həyatını müzakirə. Nə edək, indi bizim övladlarımız Azərbaycanda oxutdurmayaq, Yusifov deyib.